Vətən müharibəsinin 17 igiddən ibarət Kəbirli kəndinin şəhidləri. Bir kənddə böyüdülər. Boya başa çatdılar. Amalları bir oldu. İşğal altında olan torpaqları işğaldan azad etmək. Və bunun üçün canlarını fəda etdilər. İndi uyuduqları məzarları da elə doğma kəndlərində bir ziyarətgaha çevrilib. 17 şəhidin məzarı. 44 günlük zəfər yürüşündə Azərbaycan tarixinə adlarını yazan qəhrəman şəhidlərimiz. Onlardan 17 nəfəri elə təkcə bir kənddən. Beyləqan rayonu Kəbirli kəndinin cəngavərləridir. İndi uyuduqları məzar da yan-yanadır. Necə ki, döyüşdə silah yoldaşı olmuşdular. Cəbhənin müxtəlif istiqamətlərində düşmənə qarşı son qanlarına qədər döyüşmüşdülər. Vətən torpağında canlarını tapşırdılar, şəhid oldular və doğma kəndlərində isə torpağa tapşırıldılar. Döyüşlər başlayanda kənddə ilk şəhid xəbəri 1984-cü il təvəllüdlü Əliyev Mahir Əjdəroğlu oldu. Daha sonra 1989-cu il təvəllüdlü Quliyev Elnur, 1983-cü il təvəllüdlü Vəlişov Zahir və 1966-cı il təvəllüdlü Tağıyev Anar Zakiroğlunun şəhid xəbəri eşidildi. Hər dörd qəhrəman döyüşün ilk günündə sinəsini vətən torpağı üçün sipər edərək şəhidlik zirvəsini cırıldılar. Üç gün sonra kənd daha bir şəhid xəbərini, bu dəfə 2000-ci il təvəllüdlü Yusifli Böyükağa Elbrusoğlunun şəhid olduğunu öyrəndi və onu kəndin digər dörd qəhrəmanının məzarının yanında dəfn etdilər. Kəndə nə az nə çox 10 günə qədər sükut çökdü və bu səssizlik isə oktyabr ayının 8-də daha 4 şəhidin xəbəri ilə əvəz edildi. Həmin günü 1984-cü il təvəllüdlü Əliyev Araz, elə həmin ildən olan Əsədov Salih və 1986-cı il təvəllüdlü Rəhimov Ruslan və Rüstəmov Elnur da şəhid oldu və doğma kəndlərində. Onlardan əvvəl şəhidlik zirvəsində olan həmkəndlilərinin yanında dəfn olundular. Növbəti gün 20 yaşlı Yusifli Müzəffər Ziyəddin oğlu kəndin 10-cu şəhid olaraq torpağa tapşırıldı. Oktyabrın 14-də kəndin daha bir igidi. 1993-cü il təvəllüdlü Həsənov Hafiz Salih oğlu vətən uğrunda canını fəda elədi. Oktyabrın 20-sində 1990-cı il təvəllüdlü Həsənov Pərviz Yolçuoğlu və 95-ci il təvəllüdlü Abbasov Şamxal Xısayoğlu da şəhid oldu. Vətən müharibəsinin 38-ci günündə 90-cı il təvəllüdlü Həsənov Ərastun Əfşanoğlu qəhrəmancasına şəhid olaraq kənddə şəhidlərin sayını 14-ə çatdırdı. Növbəti günlərdə də şəhid xəbərləri gəlirdi. 1996-cı il təvəllüdlü Abdullazadə İmadəddin Əsgəroğlu da şəhid qardaşlarının köçdüyü cənnətə yol aldı. Noyabr ayının 7-sində kəndin daha bir qəhrəmanı, 1966-cı il təvəllüdlü Rızayev qəhrəman Bəhmənoğlu elə adına uyğun son damla qanına qədər döyüşərək şəhid oldu. 6 noyabrda isə 1994-cü il təvəllüdlü Həsənzadə Famil Şiraslanoğlu kənddə şəhid sayını 17-yə çatdırdı. İndi həmin 17 şəhidin məzarı sakinlər üçün ant yeridir.